Sicilya sahillərində batmış yaxtanın itkin düşən sərnişinlərin axtarışı səhər saatlarında bərpa edilib. İtkin düşənlərin siyahısında 6 nəfər var. Onlardan biri də yaxtanın sahibi Birləşmiş Krallıqdan olan milyarder Mike Lynch-dir. Hadisə zamanı yaxtada ümumilikdə 22 nəfər olub. Onlardan 15-i xilas edilib. Bir nəfərin isə cəsədi tapılıb. Yaxtanın batmasına qəfil başlayan fırtınanın səbəb olduğu bildirilir.